Biləsuvar rayonu Nərimankənd sakini Asəf Məmmədov 1-ci Qarabağ müharibəsi şəhidi Fariz Məmmədovun qardaşıdır. Tamaşaçımız şəhid qardaşına görə ailələrinə verilmiş torpaq sahəsinin mənimsənildiyini bildirir. Belə ki, 1997-ci ildəki torpaq islahatları zamanı ailəyə verilən torpaq sahəsinin göstəriciləri 2001-ci il islahatlarından sonra dəyişdirilib. Onlar isə yalnız 13 il sonra özlərinə məxsus 61 sot torpağın əskiliyini başa düşüblər. Daşınmaz Əmlakın Katastri Ünvan Restri Xidmətinin tabirində Cəllabat Layihə MMC-nin işçiləri tərəfindən, Layihə Tədqiqat MMC-nin işçiləri tərəfindən yerdə ölçmə işləri aparılıb və bizim torpağımızın 31 metrə qonşunun yerinə girməyini göstərib. Yerimizi orada mərz nişanlarımızı göstərib. Və bundan sonra qonşu narazılıq edib, qonşunun narazılığı əsasında biz yenidən Cəllabat Regional Mərkəzə müraciət eləmişik. Yenidən gəlib bütün qonşuların mərz nişanlarını göstərib gediblər. Ölçü işlərinin mərz nişanlarını təmin edib gediblər. Şəhid ailəsinə əvvəlcə həmin 61 sot torpağın kollektor ərazisinə düşdüyü bildirilib. Lakin sonradan bunun belə olmadığı, torpağın qonşu mülkiyyətçilər arasında bölündüyü ortaya çıxıb. Bundan sonra rayon icra hakimiyyətinə müraciətimiz olub. Müraciətimizdən sonra rayon icra hakimiyyəti bizə rəsmi məktubla cavab ünvanlayıb, müraciətimizə cavab olaraq bildirib ki, sizin pay torpağınız heç də o vaxtı bizə göstərirlər ki, sizin torpağınız şor kollektor drenaj sisteminə düşür. Və icra hakimiyyətindən aldığımız cavaba görə bizim torpağımız 58-59 saylı mülkiyyətçilər tərəfindən zəbt olunduğu bildirilib. Və bildirilib ki, sizin torpağınız zəbt olunub. 58-59 saylı mülkiyyətçilər tərəfindən mülkiyyətçilər öz aralarında gizlədib. 2014-dən indiyə qədər biz müxtəlif ünvanlara müraciət eləmişik, baxılmayıb, cavabsız qalıb və bizə torpağın drenaj kollektor sisteminə düşdüyünü göstəriblər və 2020-ci ildə məlum olub ki, bizim torpaq kollektor drenaj sisteminə düşməmiş. Qeyd etdiyim kimi, icra hakimiyyətinin məktubuna əsasən torpaq 58-59 saylı mülkiyyətçilər arasında gizlədir. Məmmədov Bəhruz İslamoğlu atasının mülkiyyətində olan torpaqdır. Bəli, o girib yerimizi ötən il biz orada alıb veriblər bizə. Biz orada pambıq əkini aparmışıq və pambıq əkindən sonra şum işlər aparıb növbəti yaz əkinləri aparmaq üçün yeri şumlamışıq və bizdən sonra o gedib mala işləri aparıb orada yonca əkib. Asəf müəllimin adını çəkdiyi Bəhruz Məmmədovla əlaqə saxladıq. Bəhruz müəllim bildirdi ki, heç kimin torpağını mənimsəməyib və bunu sübut edəcək sənədləri də var. Vaxtı ilə bölgünün düz aparılmaması elə onun özünün də hüquqlarını pozub. Daha sonra Biləsuvar rayonu Nərimankənd bələdiyyəsinin sədri Baxşəli Mehdiyevə müraciət etdik. Baxşəli müəllim bildirdi ki, bu problem onun üçün də ağrılı məsələdir. 2001-ci ildə islahat gedəndə həmin torpaq sahələri bunlara verilib. Və bunlar da yaşlı olduğuna görə, uşaqlar evdə olmadığına görə, üstündən 16 il keçəndən sonra bunlar biliblər ki, ev yiyələri biliblər ki, artıq bizim torpağının 61 sotası çatmır. Və bir bələdiyyə olaraq mənə müraciət edirlər. Mən özüm də ərazidə oldum və eyni zamanda əmlak məsələ dövlət komitəsindən mütəxəssislər çağırdıq, dəvət elədik, dəfələrlə gəldilər bura. Çox orada ölçü işləri apardılar. Orada da ölçü işləri aparmağa bax, biz görürük ki, həqiqətən bunların haqlı şikayəti var. Şəhid ailəsinin. Lakin artıq islahat bitib, yenidən torpaq bunlara təzədən islahat olmadı ona görə. Bunlara əlavə torpaq və başqa yerdən təklif olunsa da sənət vermək qeyri-mümkündür. Layihə Tədqiqat Mərkəzi gəldilər, bura tədqiqatçı apardılar. Gördülər, bu yeri sürüşdürməklə aşağı tərəflərə, başqa mülkəndə sürüşdürüb, bu torpaqda həmin o şəhidin 4 hektar 35 sotasını təmin edə bilərlər. Lakin bunları sürüşmə əsasında bu qonşu mülkiyyətçilərin də əlində dövlət axtı var hamısının. Özünün koordinatları dövlət axtı var, oturublar orada. Biraz onları sürüşdürmək çətindir. Eyni zamanda bu çətinlik tək bunların, bu Məmmədov Fərhad Qurban oğluna verilən, bu şəhidin ailəsinə verilən torpaqda tək deyil. Ümumiyyətlə, Biləsuvarda və başqa rayonlarda da kətlər də belə islahat vaxtı, tələm-tələsik islahat getdiyindən orada çoxlu belə problemlər var. Və ona görə də bütün bu məsələlər bildiyimizə görə və respublika səviyyəsində möhtərəm prezidentin ona görə bundan bağlı 2016-cı il 7 mart tarixli 818 fərmanı əsasında torpaq sahələrinin dəqiq sotun aparılması barədə fərmanı var. Həmin fərmanın əsasında indi hal-hazırda bugünkü gündə həmin elektron karta
Bu dəqiqə işlənilib, Əmlak Komitəsi tərəfindən işlənilib, bunlar dəqiqləşdirib. İndi bugünkü gündə hal-hazırda onların JN əllərində 449 nömrəli dövlət aktı var ki, mülkiyyət hüququnu tanıdan sənədlər. 4 hektar 35 sortasın. Həmin sahə, indi həmin əraziyə yerləşdiriblər. Elektron online sistemində. Kənd üzrə bütün ərazi təsdiq olunmalıdır ki, bu öz həllini tapsın. Onlara demişik ki, bələdiyyənin ehtiyat fondundan o adamlara, ki o hansı ki, bunlar sürüşəndən sonra onlara çatmayacaq, əllərində dövlət aktı var. Onları razılıq aparıb, yaxın ərazidə bələdiyyənin ehtiyat fondundan o adamlara verməliyik ki, şəhid ailəsinin torpağı təki yerində olsun. Bələdiyyə sədri onu da əlavə etdi ki, Bəhruz Məmmədov da Asəf Məmmədovu bu məsələyə görə məhkəməyə verib. Beləliklə, ümid qalır elektron xəritənin tamamilə hazır olacağı vaxta və məhkəmənin ədalətli qərarına. Ümid edirik ki, bir tərəfin hüququnun bərpası digər tərəfin hüquqlarına zərbə olmayacaq.